Məşhur Kolumbiyalı müğənni Shakira'nın doğulduğu Barranquilla şəhərində heykəli ucaldılıb. Hündürlüyü 6,5 metr olan heykəl bürüncdən hazırlanıb. Heykəltaraş müğənninin Hips Don't Lie mahnısının klipində məşhur rəqsini əks etdirib. Açılışda müğənninin valideynləri və şəhər meri iştirak edib. Qremi mükafatlı müğənni X sosial şəbəkəsində heykəltaraş Eno Marquez'ə və İncəsənət Məktəbinin şagirdlərinə təşəkkürünü bildirib. Lo que más juega, lo que más importante es una obra de esta. Listo.